Növruz bayramında ama öz evinde, öz ailesinin yanında olsun, öz yanında olsun. Ama bugünləri elə gətirib ki, bəxtimiz, bugün biz müharibə şərəfində yaşayırıq. Bax, siz Növruz bayramının səngərdə keçirdirsiniz. Bax, bugün siz hansı hissləri keçirdirsiniz? Bax, keçirdiyim hisslər həddindən ziyadədə onu xırdalamaqla qutaram deyil. Amma mən istəyərdim ki, cəmi döyüşənlərdə, arxa cəfərdə olanlar, hamısı qeyrətə gəlsin. Hamısı qeyrətə gəlsin. Heç olmasa, heç olmasa bu Noruz bayramı o plenikdə olan qız gəlinlərimiz, ondan sonra didərginlikdə olan qız gəlinlərimiz evlərində ola bilməli. Heç olmasa gələn Noruz bayramı evlərində olsun. Bəli, sizə belə bir imkan verirdilər ki, əgər bugünlə bayram münasibətində ailəmizə nə deyir? Mən ailəmə... Arzu, arzumu ailəmə çatdırmaqla... Onsuz da dediyim sözlərin mənası yoxdur. Elə canları sağ olsun. Bayram günü. Darıxmasınlar. Gələcəkdə hamı yerində işində olacaq. Darıxmasınlar. Təbrik edirəm. Sağ ol. Sağ ol. Özü təqdim edəcəm. Serjant ağayırma. Sizə ikinizə də belə bir sual verim. Bütün günü demək, bütün postlarla, bütün mövqələrini, mövqələri mən siz yaradırsınız. Siz yazmasınız demək yaradır. Və üstünə görə bunu bütün əsas ağırlı qasınmış sizə düşür. Və bu günləri sizə vəziyyətləyəcək. Demək, postlarla əlavə, bugün bayram günü, gecə ilə mövq bayram günü ilə əsasını sizə təqdim edəyim. Vəziyyət necə postlarla? Siz necə olmuşdur ki, orada saxlayın? Durum götürmüşdünüz. Hücum əmələti vaxtı idi. Nə vaxt olmuşdur artıq? Aynı bir yanvarın dışında. Hansı istirahatı gittik? Olu kəndi.